İsmayıllı Azərbaycanın dilbər şöşələrindən biridir. Biz bilirik ki, İsmayıllı rayonunda su həmişə bol olub. Məhz bu səbəbə görə bu rayonu belə adlandırıblar. Elə İsmayıllı sözünün də mənası su meyilli deməkdir. İsmayıllı rayonunun meşələri, dağları, hətta kəndləri belə hər kəsi valeh edir. Ərazisi 2074 kvadrat kilometri, əhalisi isə 2018-ci ildə 86.006 nəfər idi. Görün, indi nə qədər insan İsmayıllı məskunlaşır. İsmayıllıda bir çox kənd var. Xəritədə gördüklərinizin hamısı İsmayıllının kəndləridir. Bunlardan bəzilərini isə olaraq deyim. İvanovka, Qalıncaq, şəkildə gördüyünüz Lahıf kəndi, Basqal, Sərdahar kəndi, Təzəkənd, Talıstan kəndi və s. kimi kəndlərimiz vardır. İndi isə mən sizə İvanovka haqqında biraz danışmaq istəyirəm. İvanovka kəndi toxlarda Sovet dövrünü xatırladır. İsmayıllı rayonunun bu kəndinin əsrlərdə davam edən özünə məxsus adət-ənənələri, insanların yaşam tərzi onu Azərbaycanın digər kəndlərindən fərqləndirir. İvanovkada hazırda ruslarla yanaşı, ləzgilər, qazaqlar və qismən də azərbaycanlılar yaşayırlar. Ayrı-ayrı millətlərin nümayəndələri bir kənddə yaşasalar da, milli mənəvi dəyərləri görə xeyli fərqlənirlər. Burada insanlar ailə dəyərlərinə daha çox önəm verirlər. İvanovka kəndi haqqında biraz danışdım. İndi isə İsmayıllı rayonunun məşhur qəsəbəsi Lahıd haqqında deyim. Lahıd, şəkildə gördüyünüz, bu şəkildə gördüyünüz Lahıd kəndidir. Lahıd ecazkar bir qəsəbədir. Onların misdən hazırladıqları mürəkkəb və inci naxışlarla bəzədikləri dolça, satı, sərniz, mədməyi, sərpuz, günün, başlıcan, kəfkir, kasa, cam, qazan, çıraq və s. məlumatlar Orta Asiyada, Dağıstanda, Gürcistanda, İranda, Türkiyədə və digər yerlərdə tanınıb. Burada yaşayıb yaratmış misgərlərin, zərgərlərin, səhradların, ahəngərlərin, güzgərlərin, xalçaçıların, həkkaşların, nəqqaşların, dabbaqların, təkmə və çarı dükkanların və s. ustaların yaratdıqları maddi mədəniyyət nümunələri hal-hazırda da dünyanın ən məşhur muzeylərindədir. Orada Azərbaycanın milli geyimləri də nümayiş etdirilir. Budur, Lahıd haqqında danışdıq. Deyirəm, bəlkə Basqal haqqında da biraz danışaq, əsas da oranın Kəlaqayısından. Basqal qəsəbəsi əvvəllər İsmayılın mərkəzi olub. Qalabaşı məhəlləsi ərazisində qalınlığı bir neçə metrə çatan qala divarlarının üzləri bu günə dək qalmaqdadır. Qədim dövrlərdən itibarən Basqal ipək toxuculuğu sənətinin mərkəzi olub. Burada milli qadın ipək örtüləri, yəni Kəlaqayı istehsal olunub. Bu da İsmayıllı rayonunun Basqal qəsəbəsi haqqında məlumat idi. İndi isə İsmayıllıda olan bir möcüzədən söhbət açmaq istəyirəm. İvanovka kəndinin girişində yerləşən böyük sahədə bitən lalələr ora ecazkar gözəlliyi verir. Bu gözəllik Azərbaycan bayrağının gözəlliyidir. Mavi səma, qırmızı lalələr və yaşıl təməlli sanki Azərbaycan bayrağını təsvir edir. Mənə söyləsəydilər ki, İsmayıllını turistlərə, insanlara tanır, mən bax belə tanırdım bu gözəl qədim məkanı. Mən hamını qədim diyarımla tanış olmağa dəvət edirəm.